Elə bir neçə gündür havanın kəskin dəyişəcəyi barədə xəbərdarlıq olunurdu. Əslində qar gözəldir, elə səbirsizliklə gözləyənlər də var. Amma əksəriyyət Bakıya qar yaraşmır deyir. Səbəbini hər halda anladınız. Bağlanan yollar, sonradan gölməçələrə çevrilən küçələr. Gündüz xəbərdarlığı edilən qara qurumların hazırlığını öyrənib. Qarın yağacağından, yolların buz bağlayacağından xəbərdar olan qurumlar texnikaları və şəxsi heyəti hazır vəziyyətə gətiriblər. Dediklərinə görə Bakı meriyasının əməkdaşları paytaxtın mərkəzi küçə və prospektlərini buz bağlamağa qoymayacaqlar. Ötən ilə müqayisədə bu il qarlı şaxtalı havalarda Bakı şəhərində xidmət göstərəcək xüsusi nəqliyyat vasitələrinin sayı artırılıb. Məsələn, üzərində dayandığımız bu nəqliyyat vasitəsi bu il ilk dəfə xidmət göstərəcək. Onu da deyək ki, ümumilikdə 50-dən çox xüsusi texnikalar var ki, onlar arasında qar təmizləyən, duz səpən və xüsusi yükləyici texnikalarda xidmət başında olacaq. Texnikalarla yanaşı bir neçə aydır duz tədarükü də görülüb. Artıq onun mərkəzi bazalara daşınması prosesi tam olaraq başa çatdırılıb. Qalır yük maşınları ilə ehtiyac yaranacaq ərazilərə aparılması. Hazırda 8000 ton duz ehtiyatı var. Bu isə o deməkdir ki, Bakı şəhərinə dayanmadan 20 gün qar yağarsa və bütün küçə və prospektlər buz bağlayarsa, bu duz ehtiyatı, yəni bütün Bakı ərazisini tam təmin edə biləcək. Qurum əməkdaşları gecə saat 12-dən etibarən Bakı şəhəri üzrə 12 rayonda müşahidələrə başlayacaq. Əgər qarın yağması, yolların buz bağlaması müşahidə edilərsə, artıq biz dislokasiya üzrə təyin edilmiş yerlərdə bizim maşınlar, xüsusi təyinatlı nəqliyyat vasitələri duz yüklü həmin ərazilərdə artıq dayanacaqlar. Və adətən işimizə gecə saatlarından başlayırıq, səhər yaxın saatlarda başlayırıq ki, səhər saatlarında evindən çıxan hər bir Bakı vətəndaşı, əhalimiz eyni zamanda nəqliyyat vasitələri yolda heç bir problemlə qarşılaşmasına. Bakı şəhərinin magistral yollarına, habelə giriş-çıxış nöqtələrinə və Respublikanın bütün ərazilərinə Avtomobil Yolları Dövlət Agentliyi nəzarət edəcək. Hazırda qurumun balansında mindən çox xüsusi texnika var. Bunların 300-ü paytaxtda, 700-dən çoxu isə digər ərazilərə təhkim ediləcək. Bütün maşın mexanizmlər hazır vəziyyətdədir. Duzqum ehtiyatı kifayət qədər toplanıb və hər hansı bir problem yaşandıqda ərazilərə müdaxilə olunacaq və problem aradan qaldırılacaq. Amma bu, sürücüləri arxayınlaşdırmamalıdır. Qurum rəsmiləri də deyirlər ki, avtomobil idarə edənlər mütləq şəkildə nəqliyyat vasitələrini qarlı şaxtalı havaya uyğunlaşdırmalıdırlar. Əks halda yollarda görüləcək işlər hazırlıqsız avtomobillərin hərəkətini asanlaşdırmayacaq. Gündüz Vaqifoğlu, Vasif Miradəmoğlu, ARB xəbər.